Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin vel akibetu lil muttaqin vel udvana illa zalimin Rabbi şrahli sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce size salam veririm. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra kardeş sual verir ki, bəs eğer kadına seni boşadım deyərsə qəzəbli halda, ama qəlbdə bunu istəməzsə talaq düşür, xahiş edirəm. Başa düşəcək tərzdə anlatın, Allah Teala sizdən razı olsun. Mətlə, qəzəbli halda talaq vermək hökmünə gəlincə, bu təbii ki, qəzəbin səviyyəsinə baxır. Çünki qəzəb 3 növdür. Qəzəb 3 növdür. Bunlardan birincisi xəfif qəzəb, ikincisi orta qəzəb və üçüncüsü də şiddətli qəzəb. Və şiddətli qəzəb hansı ki, insan nə dediyini və nə etdiyini bilmir, bax, o zaman əgər verilərsə talaq, o talaq keçərli deyil. Yəni, burada nəzərə almaqdır ki, söhbət qəzəbli olmaqdan yox, şiddətli qəzəbli olmaqdan gedir. Yəni, şiddətli qəzəbli olmaq ilə qəzəbli olmağı qarışdırılmasın. Qəzəbli halda verilərsə, deməli, talaq keçərlidir. Lakin şiddətli qəzəbli olduğu vaxtda talaq verərsə, o talaq keçərli deyil. Yəni, o talaq sayılmır. Niyə görə? Çünki burada həmin ləfz, yəni qəzəbli olmaq ləfzi mübaliğə siğəsi ilə, vəzni ilə gəlib, qədbən kəlməsi ilə gəlib ki, bunun da mənası nə demək? Yəni, bir şeyin çox olması, bir şeyin şiddətli olması. Necə məsələn, bu da fəalən vəznidir. Necə rəhman, səkrən və ya kəslən və s. Bu vəzində gələn, qeyd olunan kəlmələr bir şeyin çox olmasına dəlalət edir və, yəni, və ya şiddətli olmasına dəlalət edir. Yəni, burada da sırf bu məsələdə məsələnin məğzi bundan ibarətdir ki, yəni bir adam əgər şiddətli, qəzəbli olduğu zaman talaq verərsə, o talaq keçərli deyil, yəni o talaq sayılmır. Necə ki, Allah Rəsulü sallallahu aleyhi ve selləmdən rəvayət edilmiş olan hədisdə qeyd edilir ki, hansı ki hədisdə deyir ki, qala nəbi sallallahu aleyhi ve sellem, la talaqa və la ətaqa fi iğləq. Bu da nə demək? Yəni, talaqda və ya qul azad etmədə iğləq yoxdur. Yəni, nə demək? İğləq kəlməsini alimlər istənmədən, yəni ikrah və ya qədəbu şədid, yəni şiddətli, qəzəbli olmaq kimi təfsir etmişlər və ya şərh etmişlər bu kəlməni. Yəni, bundan da murad nədir? Yəni, talaqda, yəni ikrah halında və ya şiddətli, qəzəbli olan zaman verilən talaq keçərli deyil və həmçinin ətaq da, yəni qul azad etmə də keçərli deyil. Həmçinin, misal üçün, hətta başqa buna bənzər bir hökum vardır. Misal üçün, hakim, yəni məhkəmədən misal üçün, qəzəbli, yəni şiddətli qəzəbli halda hökum vermiş olarsa, onun hökmü keçərli deyil. Yəni, o hökum hökümdə qalan hökum deyil, yəni
o hökm ləğv olunur, olunmuş sayılır, belə demək mümkünsə. Ona görə də, yəni, qarışdırmaq lazım deyil, bunu bilin ki, qəzəbli olarkən, əgər talaq verilərsə bu keçərlidir, yəni sayılır, lakin şiddətli qəzəbli olarkən verilmiş olarsa ki, adam o zaman nə etdiyini və ya nə dediyini bilmir, belə demək mümkünsə, o zaman o talaq keçərli deyil, yəni o talaq sayılmır. Və biyaq qeyd etdiyim hədisin ki, mənbəsini demədim, həmin hədisi İbn-i Məcə Sünən kitabında 2046 sayılı hədislər rəvayət etmişdir və Şeyx Albani Rahimahullah İrvaulu Xəlil adlı kitabında həmin hədisi səhihləmişdir 2047 sayılı rəvayətdə. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.